Ağayevi Yaşar, Elşan oğlu. Səliyan rayonu elə bilir çıxdı. Səliyan rayonu. Deməli, həbs olunub 2018-ci ildə. İşdə kəsiləndən sonra Qaradağ rayonu Puta qəsəbəsi 13-cü kolonda işi kəsilib. Sonra oradan demək burada xəstəliklə əlaqədar olaraq da hardasa təxmini bir ay yarım olar. Oradan göndərilib Əqliyyə Nazirliyinin sentral balnisasına müayinə və müalicə üçün. Mənim sizə şikayətim odur ki, məni narahat eləyən, narazı olduğu məsələ odur ki, yəni ki, bura balnisa demək olmaz. Yəni, bura birbaşa bazardır. Yəni, mənim uşağım, mən sadəcə uşağımın istədiyi tələbatını ödəyə bilərəm. Yəni, mən onun yanına ən azından bu dustağdır. Dustağın nəyindən rüşvət tələb olunur? Mən bir dənə o barədə xahiş edirəm. Yəni ki, bu dustağdır. Dustağda niyə görə rüşvət tələb olunur? Dustaq onsa zaten dustağdır da. Dustaq o rüşvət tələb eləyənlərə hardan gətirir rüşvəti verməlidir? Dustağın da valideyni sadəcə dustağın elə onun orada olmağı valideyn üçün böyük bir dərddir. Əgər valideynin imkanı olsa, 5 ildir yaşar həbsdədir, 5 ildir artıq cəzasını çəkir. Mənim imkanım olsa, mən gedib onu oradan çıxardaram da. Mən ancaq onu yenə deyirəm, tələbatını ödəyə bilərəm. Mən onun orada rüşvət tələb eləyirlər. Hava istidir, balinsadır, hava almaq istəyir, icazə vermirlər ki, rüşvət tələb olunur. Nə bilim, xəstədir, bu xəstəyə baxılmalıdır. Əgər o dustaq ora xəstə adı ilə göndərilibsə, bu dustaq sağ-salamaz, sağalıb geri təkrar qayıtmalıdır cəza çəkmə müəssisəsinə, cəzasını çəkməlidir. Amma rüşvətxorluq baş alıb gedir. Yəni, mən də tək qadınam. Yəni, mən ancaq yenə deyirəm sizə ki, yəni, ancaq onun tələbatını ödəyə bilərəm də. Mən onun yanına ancaq onun produktunu apara bilərəm. Hər bir telefona çıxır, pul tələb eləyirlər. Yuğunmağa gedir, pul tələb olunur. Həyata, havaya çıxmaq istəyir, pul tələb olunur. Bu xəstə gəlibsə, oradan gələn xəstəni, burada banisa onu yerləşdirməlidir, otaq verməlidir. Hamısı rüşvət, hamısına pul istəyirlər ki, pul ver, sənə otaq verək. Ayda filan qədər pul ödəməlisən, otağın pulunu ödəməlisən, nə bilim, telefonun pulunu ödəməlisən, nə bilim, istidir, otaqda ventilyator qoşulub, onun pulunu ödəməlisən. Bu, necə olar bu? Mən, yəni, Əqliyyə Nazirliyinə də qaynar xəttinə zəyin vurmuşam. Bayaq mənə zəyin vurub ki, ayın 11-i otaq pulunun vaxtıdır, otaq pulunu verməsəm. İncidirlərsən, nə ixtiyarım var axı mənim üçün? Səbə mənim uşağımın başına bir iş gəlsə, səbə mənim uşağımın başından bir tük əsiyi olsa, buna hansı qanun mənə cavab verəcək? Mənə kim qad cavab verəcək?